albümdeymiş. Hayda. Neydi lan mutlu bu tadı? Bəli, buradan xüsusi təşəkkürlər Stuttgart mağaza şəbəkəsinə. Nə vaxt gedir ya? Çıxırıq. Nə vaxtda? Neçə gürsən dolarıq? Saat bir dəqiqə 4-də işləyib 15-də. 6 yolda. Və yaxşı görək. 3 saat oradayıq da. Yaxşı 7-nin yarısı oradayıq. Amma yavaş sürəcək də. Ay, iş var. Əzərfas yavaş sürək, qorxuram mən. Qorxma. Biz donuz qoxulmaz heç vaxt. Sen de kaç sene sporda yardımı verip taksi şoförü de bir tane ağ renkli çeşik adı belki bakır. Sen için sen ne indireydin? Bir sen ne deyir? Şeydi, Gaga 1.6'dan nece böyle ses çıkır? Hayda. Dedim 1.6 değil 1.9'du birincisi. Salamlar herkese, ben Fəxri Əsədov. Bugünləri çok normal bir video çekirik. Bugünləri Gürcüstan gedirik, ayın 10-u BMW Festivaldır, bugün ayın 8-idir, maşınım axır ki sonunda hazır oldu. İçi belə ola bilər, çünki maşınımın salonu Gürcüstandadır. Təzə almışam, ona görə Gürcüstanı geri belə ordu üstündə bağlatdıracaq. Ona görə yəni Gürcüstan kimi belə olacaq. Çamad çöldən tam hazır vəziyyətdədir. Və çıxaq gedək Gürcüstana, görək başımıza nə gəlir. Şotkaları da çıxartmışam, olub peçi. Kes. Kes. Bu iş taktikasını taptım ha. Baba çok peçi oldu. Kes. Nasıl bu? Yola fəxri ilə çıxın, oy da. Normal idi ama. Tərtəm. Yaman elə. Peçi. Peçi. Ayda bir dənə bu kadra baxayım, bir dənə. Gün oradan ama siz qorxana. Öz aparatın yoxdur da. Həlatın aparatı da qırılıb. Göy qurşağına bax, əfi. Bu nə? Bu nə peçidir? Bir dənə buradan bax kadra. Baxıram ataş. Belə belə işlər 200 kilometr yolumuz qalıb. Yemeği yiyeyi, otelde tutak. Sonra görelim.
1'ə qalıb 20 dəqiqə və biz axır ki gəldik restorana. Yeməyimizi gözləyirik, yarım saat vaxt deyiblər, vaxt da keçmir. Əflatun gördünüz kimi. Sönmüş bir əflatun görürsünüz hal-hazırda. Çox görürlər. Buradan yolda olan Mini Cooper'a salam deyirəm. Smoke weed every day. Keçi. Nöqtə. 2-8. Bəli, hal-hazırda fincali yeyirik. Bu bizim ilk fincali yeməyimiz deyil. Bu artıq bizim Ne ne spasib. Diğer fotoğraf. İkinci geldi. Deli oturmuşam. Deliyim. Yemeğden sonra gireceğiz salonu maşına yırmağa. Salonu maşına yırmağa. Maşını salona yırmağa edirik. Salonu maşına yırmağa. Hal hazırda bu vəziyyətdəyik. 8 verin bir dənə sən. Ay deyir rədd ol. Bayaq da mənə qaz verdi. Ayaqlarım mənə qaz. Really nigga. Yeməyimizi də yedik. İndi salonum məndə, gördüyünüz kimi salon pis gündədir. Salonun abifqalardır, oturacaqlardır, yedik onları taxaq üstünə, day maşın hazır olsun. Yolda eləndə yağmaya düşdüm, kırlonun bir səsi çartladı. Sağ olun. 20 tetri verdi, utanma. 5-liyi verirsin misin? Vermirəm. Onu da verdi, tetrini də verir. Belə. Kırlo dəydi, diskə bil ki, dəydi kırloya, kırlo çartladı biraz. Buradan Zaur'a deyirəm ki, Zaur gözlə gələcək. Aflatında pul sayar gördüyünüz kimi. Gözü sayım. Bir dənə dedi, bir dənə dedi. Aflatında pul sayar gördüyünüz kimi. Hə, sayar. Lar lazımdır mı qaqa? Lar lazımdır mı? Lar var, dollar var, manat var. Lazımdır mı? Qaqa lazımdır lar ya. Yox, qaqa, sağ ol. Hal-hazırda polis sərməliyir. Fəxri gəlir, Fəxri gəl, gəl gəl, var qızlara yol verir. Gəl Fəxri, Fəxri gəl, gəl qaqa gəl, gəl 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 gəl. Saxla, saxla dəydi. Bura zoom eləyərsən də bir dənə. Afrikaya edirik. It was at this moment the marshal knew. He fucked up. Afrika yolları burma burmadır. Hal-hazırda Fəxri altını qoyacaq. Qoyacaq deyənlər burada anket açacaq. Bura anketə qoyacaq. Gəlin, aha, yolunu tapdı. Onu istədir, bəli. Gəl, sola ver, sola, sola. Ala. Gözlə, gözlə, gözlə. Tərəf deyil, gözlə. Gözlə, yavaş yavaş ver. Hazırda. Alo, gözlə, gözlə, dəmir otur, dəmir otur, vermə. Ver, ver, ver. Ver, ver, ver. İndi sağa, böyük sağa get, çox yuxarı qaldırma. Sağa, biraz bu tərəf. Bəli, bəli, hal-hazırda buranı kesmiş bulunuruq. Hə, yaxşı geçsən, mən gələcəm. Ooo, girdin! Bəli, Gürcistanda da izləyicilərimiz var. Fəxri, nə demək istəyirsən bu? Sağ olsunlar. Sağ olsunlar, bəli. Bəli, o pişi dining sistem var. M346 oturacaqları var. Maşın Amerikanka M3-dür, sportivin radiator, nə bilim. Qaqa, biraz bəkdən aş. Deməli, Amerikanska M3-ün motorudur. Bəli, bəli. Qurşu test sistemi başdan ayağa dinandı, bu da dinandı və radiator özünüz görürsünüz. Bu silindir radiatordur, Pauk-Z adı demirik, maşın konkret. Bunlar nədir, onu bilmirik. Maşın raket. Raket uçur. Nöqtə. Hal-hazırda remenlər qan eləyir. Kimləri görürəm? Burada salam.
Bəli. İndi Moyka ilə əlləşəcəyik. Beşlər. How to Moyka your car. A few moments later. Bəli, Arif müəllimi görürsünüz. Yanımızda da ABD Orxan. Bəli. Dedim Alina, Arif. Hal-hazırda hal-hazırda Şardin küçəsindəyik və gördüyünüz kimi burada alan kim? Alan kim, satılan kim, alınan kim, satılan kim? Birazdan. Deyəcəyik birazdan. Deyəcəyik alan kim, alınan kim, satan kim, satılan kim. Bəli. Gördüyünüz gibi belə vəziyyət belədir. Yəni cibinizdə artıq $200-$300 pul varsa bura girin. Belə-belə işlər sabahlar səhər artıq festivaldır və biz də gördüyünüz kimi hal-hazırda festivala hazırlaşırıq. Madlendir, mandarindir. İşin orada var. Madlen və mandarini görəcəksiniz sabahlar. İkisi də Evil mühafizə zat diye. Abi burada geçmeyin. Neyse gördüğünüz gibi Kamil kısını gördük. Murat bak. Mandarin denen he. He. Madlen. He. İkisinin ilk baş hərfləri nədir? Mad. Ne? Mma. Bu ne demekdir? Yani Murad Aslan. Ama mən sizə deyim ki biz hal-hazırda bir missiyanı yerinə yetirmək uğrunda Şardin Street'də gəzirik. Habili axtarırıq. Habil. Habili Fərbiyə baş salam verir. Habil yes Habil. Habil. Na druk Habil druk. Ne? Bəli, Habili bu qız da görməyib gördüyünüz kimi və Kamil də Kamil də çox gözəl. Deməli Habili axırıncı dəfə açar ustası Sadiq ilə görüblər. Sadiq idi qardaşlar. Canlı yayımda da. O da canlı yayımda. Hal-hazırda Şardin Street-də 50 qəpiyə axtarır. 50 qəpiyə də oturub deyilənə görə indi 145-dədir. 145-də də ola bilər. Yəni axtarırıq. Araşlarımız davam edir. Var Əflatun, var Əflasimiçka. Habil öz ayağı ilə 2-5-də gəlir. Yaponiya öz xoşu da gəldi. Usta olduğuna görə stola oturan kimi motor soğuları ilə baş qarşı. Azər. Azər. Oteldən çıxırıq da saat 10-dur. Aladın da ki. Festivala hazırlaşıb gedəcəyik. Dünən yağış yağmışdı. Ona görə maşınları yuduzdurmağımız boşa getdi. Yəni mənası olmadı. İndi təzədən maşınları yumağa aparacağıq. Gün vurur gözüm istə görmür dünən nərdə eynəyim qırıldı. Belə yağış da yağdı. Bütün belə bədbinliklər bizi tapır. İndi gedib orada maşını görməsə vaxt şey. İndi gedəcək ki Şahbazın maşını gün hər yeri seçdirəsin. O da ola bilər. Görürəm. Özüm üçün gördüm. Üçün gördüm. Yax, salamatdır qaq. Hə. Sən Vader arabası razı. Al, bəlkə quruluyum geçsin. Quruluyum geçsin bəlkə əfi.
Hadi. Festival olan yeri taptık. Ha yaş. Festival yerini tam tapabilmemişim. Çok acıydı diye. Şimdi bir tane böyle bir yerde oturmuşum. Belə. Maşınlar da burdadır. Başladırıq. Atom bilik. Nəhayət gəldi çıxdı festivala və Hikmət abini görürük burada. Universal Garaj maşını yığılmağına çox böyük əziyyəti keçən bir insan. Heç bir əziyyət keçməyən Vasif. Bəli. Yəni əsas qabaqlıq eləyib qaçan. Bəli. Başı qutarır. Sənin də əziyyətin var. Başı qutarır, eləmişəm. Nəyinə fikrin var da, nəsə var. Afrikaya getmişəm. Afrikaya mən gələbə getmişəm ondan ötə. Moments later. Yeah, taking my life, thinking it's right, switching and missing the point to the tight, washing the thoughts in the back of my mind, telling that I know for fact that they mind, watching me, I'm so low, I walk with your flow, don't take money from the lock door, bitch move back what you came for, swinging down the one way, take a dip in the best shape, I come with the landscape, I run with the wrong day. Tell me-
meydanı bırakırıq Fəridə. Mis BMW seçildi Orxan Abdullayev tərəfindən. Mən seçmişəm. Burada mən deyirəmsə belədir bura. 3 dənə bal maşındır. 36 kuzovda Y36 2.8 mühərriklə təchiz olmuş 36 kuzov. İlk baxışdan qara rəngə oxşasa da, amma sonradan gördüm. M4-ümüz var. Bəli, M4-ümüz var. Dur, Madlenimiz var. Madlen var, Mandarin var, M4 var. Bəli. Və beləcə Orxan burada da dinc qalmır, problem həll eləməyə gedir. Rişat eləməli işlər var. Azərbaycanlı pilot xəyalın yanına gedir. İndi maşında problem olub. Gerək görək problemi həll eləyib ya yox. Burada da digər dinc maşınlar var, gördüyünüz kimi. Habil müəllim də burdadır. Hara gedirik? Hara gedirik? Xəyalın yanına. Xəyal qardaşımızın yanına. Niyə gedirik? Görək məsələ nə yerdə? Turboları görürük. Və xəyal.